Sosial şəbəkələrdə dövlət yol polisi əməkdaşının sürücülərə belə tələb qurması ilə bağlı video görüntü yayılıb. Oxazın məlumatına görə sürücü iddia edir ki, yol polisi əməkdaşı Sədərət Ticarət Mərkəzinin yanındakı dairədə xidmət avtomobili ilə dairə boyunca dayanmadan hərəkət edir, onlara yol verməyən sürücüləri saxlayıb məsuliyyətə cəlb edirlər. Görüntülərdən aydın olur ki, iki patrol avtomobili dairə boyu durmadan hərəkət edərək qayda pozan sürücü axtarırlar. Əvvəldən görmüşdüm, bunlar mənə neydi bu qaydalar? Qaydalar gəlir, kuruda satanda, kuruda. Baxın, yuxarıdan maşın gəlir, bax, biri məsəl üçün gəlir, bax, bu heç bir keçdi, bax, bu test keçdi. Bax, bu maşın gələndə rəsq sürür. Məsələn, yol kurudun olduğuna görə maşın da sürətli hesablanmır, gəlir və keçir qayını. Qayı da bunu saxlayır. Və beləlik, bax, həmən maşın bir dəfə var, bax, görəcəyim kuruda. Bu növbətçi gəlir, baxın, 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 oradan BMW, Mercedes gəlir. Baxın, bu maşınlar gəlir, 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 görək, görəcək, dedək, gözünü bir saniyə, bir saniyə, bir saniyə. Hə, bax, döndü, bax, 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 yavaş, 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 yavaş. Hə, bu onu gözlədi, özə bu tələyə düşmədi. İndi bax, yenidən gələcək kuruda, fikir verin, bax, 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 bax. Bax, yenə getdi, eyni maşı, fikir verin, getdi, getdi. Bax, yenə kuruda girdi, bax, dəyən gördü. Kimisə işləmək üçün, kuruda gözləmirdi. Baxın, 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 baxın. Bax, yenə girdi kuruda, fikir verin, bax, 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 hoppa, bax, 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 işləyir üçün. Bax, bu qayların işi gücü budur, bax, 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 belə, kuruda gir, kuruda buralar. Saxlamıyorsan, bax, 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 tuttu bunu, bax, fikir verin, bax. Siz təsəvvür edin ki, burada bir kamerayı araşdırırsan, bu yazılan cərimə hamısı dövlətə geçsə, inanın ki, dövlətə günə 20-30 min manat, bəlkə 50 min manat xeyir gedər. Bunlar hamısı bu qayların cibinə gedir, hamısı. Xəbər verdiyimiz kimi Gəncə şəhərində yetkinlik yaşını çatmayan hamilə qız doğuş həyatı keçirib. Unikal orqan əldə etdiyi məlumata görə faktla bağlı Gəncə şəhər polis idarəsində araşdırmaya başlanılıb. 2003-cü il təvəllüdlü Gəncə sakini olan qızın Göygöy rayonuna ərə getdiyi müəyyən olunub. Qızın 18 yaşı tamam olmadığı üçün onlar rəsmi nikaha girməyiblər. Onunla ailə həyatı quran şəxs isə polis şöbəsinə dəvət olunub və qızın valideynlərinə izahat alınıb. Qeyd edək ki, 2003-cü il təvəllüdlü şərti adı NZ olan şəhər sakini təcili tibbi yardım maşını ilə doğuş üçün xəstəxanaya aparılıb. O, xəstəxanaya çatdırılsa da, uşaq salma olduğundan körpəsi dünyasını dəyişib, hazırda qadının vəziyyəti kafi olduğu bildirilir. Ağstafa rayon polis şöbəsinin dövlət yol polis bölməsinin rəisi Ramin Bağrov vəzifəsindən azad edildi. Unikalor xəbər verir ki, bununla bağlı Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazov əmr imzalayıb. Əmrə əsasən Ramin Bağrov işdən çıxarılıb, hələlik ki, onun yerinə təyinat yoxdur. Sosial şəbəkələrdə Binəqədi rayonunda yol polisinin dislokasiya yerindən kənarda xidmət aparması ilə bağlı yayılan iddialar araşdırılıb. Bu barədə Unikal Orqa Bakı Şəhər Baş Polis İdarəsinin mətbuat xidmətinin rəisi polis mayoru Elşad Acıyev deyib. O bildirib ki, gecə saatlarında yol hərəkəti qaydalarının pozuntusu ilə müşahidə olunan Mercedes markalı avtomobilə Binəqədi Dövlət Yol Polis Şöbəsinin əməkdaşları saxlama işarəsi veriblər. Sürücü yol polisinin qanunu tələbinə əməl etməyib, rayonun Sultəpə qəsəbəsi istiqamətində hərəkəti davam etdirib. Qanunvericiliyə uyğun olaraq avtomobil saxlanılıb. Sürücü E. İbrahimlinin sərxoş olması müəyyən edilib. O, inzibati xətalar məcəlləsinin 331.1-ci maddəsi ilə məsuliyyətə cəlb olunub. Avtomobil mühafizə olunan duracağa qoyulub. O da müəyyən olunub ki, sürücü məsuliyyətdən yayınmaq üçün məhəllə sakinlərinin dövlət yol polis əməkdaşları ilə mübahisəyə təhrik edib. Dövlət yol polis əməkdaşları qətiyyət göstərərək qanunvericiliyə uyğun olaraq öz vəzifələrini icra ediblər. Ay, gəlmə, qədər. Məhlədən nəyə gəlsin, get yolunda, yolunun xidmətlə apasın, ha? Nə var məhlədən? Fərdi yoxdur, bura mənim qapımdır. Mənim qapımdır, bura, davay çıxın məhlədən. Şimdi artıq başı çöldürsən, şəhələ. Bura xidmət yəcəyir. Kim çağırır? Cəmaatın qanunu da düşüb, cəmaatın bədbaxt eləmir. Sünün çıxınca durur. Dedim, sünün çıxınca durur. Gəl, beş yüzlə məşğul. Bura sizin yeriniz deyil. Biz deyirdə qardaş, xidmət yeri öyle bura. Bura məhəllədir. Xidmət yeri trastdır.